Salam, hər vaxtınız xeyir olsun. Bizə verilən suallardan biri də rahatlıq tapmamağınızla bağlıdır. Ruhunuzun aramlıq tapmaması, keçmiş mövzuları unutmamağınız, travmalarınız olması, hətta buna görə gecələr yatmayanlar belə var. Əgər bu şeylərdən narahatsızsa, biraz ekrana yaxın gəlin və qeydlər aparın. Əgər müxtəlif səbəbdən beyniniz dolmuşdusa, əgər müxtəlif səbəblərdən fikirlər səbəbi ola bilər, travmalar ola bilər, fərqi yoxdur. Yuxunuz ərşə çəkilibsə, gecələr yatmağınızda problem varsa, elə bu dəqiqə yerinizdən qalxırsınız, bir masa arxasına keçirsiniz. Və o masa arxasına keçdikdən sonra bir vərəq götürüb, bütün mövzuları kağız üzərinə köçürürsünüz və beyninizi rahatlamağa başlayırsınız. Bir, nədir sizi narahat edən? Nədir əsas probleminiz? İki, bu dəqiqə nə olsa siz xoşbəxt olardınız? Üç, bu problemlərin olmağında kimisə günahkar bilirsinizmi? Dört, o günahkar bildiyiniz insanlar, yəni muhataplarınız həyatdadırmı? Və həyatdadılarsa sizin həyatınızdadılarmı? Niyə bağışlaya bilmədiyiniz insanlar var? Bütün bu mövzuları bir-bir yazırsınız və tələsmədən, aramla bütün içinizdəki neqativi o vərəqə tökməklə. Əvvəl sizə bu mənasız gələcək. Mənim bu boyda problemimi bir vərəqə yazmaqla keçərmi? Bəli, bir vərəqə yazmaqla keçməz. Amma bir vərəqə yazmaqla və ya bir psixoloqla danışmaqla sizin həyatınızda dönüş nöqtələri ola bilər. Bəzən bizdə analiz etmə qüvvəsi olmur. Hadisənin içində olarkən o qədər hadisəyə qapılırıq ki, o qədər hadisənin daxilində bunu yaşayırıq ki, biz bilməsək belə, biz gözləməsək belə, o hadisənin daxilində batmağa başlayırıq. Amma bir insanla bunu paylaşarkən və ya yazarkən, misal üçün həyat yoldaşınızdan narazısınızsa, onun pis xarakterlərini yazın. Bir gün tapacaqsınız, 2 gün tapacaqsınız, 3-cü gün artıq görəcəksiniz ki, limitlidir. Daha sonra yaxşı xarakterlərinə keçəcəksiniz, yaxşı xarakterlərini yazacaqsınız və onu yenidən kəşf etmiş kimi. Bəzən biz bir insanın pis xarakterlərinə odaqlanırıq, amma həmin insanın yaxşı xarakterlərini analiz eləmirik. Və bizim odaqlandığımız o pis xarakterlər bizlə o insan arasında bir neqativ yaradır və daim ondan ya dava eləmək istəyirik, ya sözlərimiz düz gəlmir, nəsə bir hadisə baş verir. Əgər daha geniş baxarsaq, əgər daha gözəl baxsaq, əgər daha rahat bir səviyyədə baxsaq, hər pis bir şeyin bir yaxşısı da var. Bəzən özgüvən olmayan insanlara deyirik ki, öz uğurlarınızdan yazın. Deyir, mənim heç uğurum yoxdur ki. Niyə yoxdur? Sənin yaradılışın uğurdu. Əgər bu yazıları yazmaqla, daha sonra bu yazını cırıb ata bilərsiz, saxlaya bilərsiz, yandıra bilərsiz, fərqi yoxdur. O neqativlərinizi əsas ora tökməyinizdir. Və bunu 21 gün çalışma formasında eləsəz, artıq daxilinizdəki neqativ hisslər qalmayacaq. Və daxilinizdəki neqativ hisslərin qarşısını almaq üçün isə bu məşqləri stabil dayanmadan etmək lazımdır. Yəni bir gün edim, 5 gün edim yox, bir gün edim, 3 gün edim yox. Sadəcə hər gün gündəlik rutin olaraq bu işləri görün. Əgər bu işlərdə stabil olsanız, dəyişikliyi ən birinci özünüz görəcəksiniz. Gözəl şəkildə dəyişməyiniz niyyəti ilə uğurunuz bol olsun. Sağ olun.